Sərvinaz buradadır. Bir bizim, problem bizim. Aradan da haqdan bu kızın başı ağrıyır. Salam Melek. Tək sən. Gözlürdüm. Ama təəccübləndim. Əlimizə yaxşı fürsət düşüb. Maksud gizlənməyə yer axtarır. Siz də polisə xəbər verin. Evə oğru girib adı ilə gəlib tutub aparsınlar. Bizim də canımız Maksuddan qutarsın. Cövdətin yarımçıq qoyduğu işi mən tamamlayacağım. Yuxu kimi serialı 3 noyabr saat 21:30-da ən baxımlı kanalda.